istəyirəm. Bəlkə bizim adət-ənənəmizə görə görünməyib qadınlar qəbir üstə gəlirlər. Mən dayım olmağından əlavə, mən onunla dost olmuşam, döyüş yoldaşı olmuşam, o mənim komandirim olub. İnanın ki, o çörəyin əskəri ilə bölüb, mənim daylıqdan əlavə, ona sevgim bir hərbiçi kimi olub. Mən onun nəşi qarşısında baş əyirəm. Söz verirəm ki, mən də şəhid olacam onun yolunda. Çünki o deyirdi ya, mən şəhid olacam, ya torpağımı geri alacam. O şəhid oldu bu yolda. Allah bütün hərbiçilərə şəhid olmaq zirvəsini nəsib eləsin. Mən bütün şəhidlərimiz mənim dayım, qardaşım, evladımdır. Ürəklə də onların qarşısında baş əyirəm. Dayıma da deyirəm ki, ruhun hər an şad olsun. İnşallah torpaqlarımız geri alınacaq. Sənin ruhun şad olacaq. Evladlarının da ki, borcumuzdur. Hər bir an biz onların yanında olacaq. Hər bir çətinliklərində, hər bir şəraitlərində biz onların, dövlətimiz, xalqımız, qohumlar yanında olacaq. Minnətdarlığımı bildirirəm sizə. Şəhidlərə bu cür hörmət göstədirsiniz. Hər gözdən axılan bir damla yaş. Deməli, ürəkdə olan sevgidən gəlir. Minnətdarlığımı bildirirəm sizə. Sağ ol, sağ ol. Yaxşı.